arası müntəzəm sərnişin daşıma yenidən bərpa oluna bilər. Amma yeni qaydalarla. Dövlət Avtomobil Nəqliyyatı Xidməti Təbib və Ümumdünya Səhiyyə Təşkilatının tövsiyələrinə uyğun olaraq zəruri hazırlıq işləri görüb. Yeni qaydalarla istər sərnişinlərin, istərsə də daşıyıcıların üzərinə bir sıra tələblər qoyulur. Rayonlar arası müntəzəm marşrut avtobusları yeni qaydalardan fəaliyyət göstərəcək. Dövlət Avtomobil Nəqliyyatı Xidməti təbibin tövsiyələrinə əsasən avtobusları hazır vəziyyətə gətirib. Nazirlər Kabineti yanında operativ qərargah rayonlar arası müntəzəm sərnişin daşımaya qoyduğu məhdudiyyəti ləğv edəcəyi halda avtobuslar yenidən fəaliyyətə başlayacaq. Lakin avtobuslar tam dolu şəkildə səfərə çıxmayacaq. Avtobusun bütün salonu ilkin vaxtda doldurulmayacaq, buna izin verilməyəcək. İstirahət üçün nəzərdə tutulan yerlərdə bizim Dövlət Avtomobil Nəqliyyatı Xidmətinin müfəttişləri də dayanacaqlar və onlar nəzarət edəcəklər ki, avtobuslar uzaq məsafəyə xüsusilə, yəni 3 saatı aşan müddətə hərəkətdə olan avtobuslar həmin istirahət mərkəzlərində istirahətləri təmin olunsun və avtobusun salonu həmin müddətdə bütünlüklə boşaldılacaq. Dövlət Avtomobil Nəqliyyatı Xidmətinin mətbuat katibi Nuridə Allahyarovanın sözlərinə görə avtobuslarda fasilə zamanı təmizlik işləri aparılacaq. Bununla yanaşı, maskasız heç bir sərnişin avtobusa buraxılmayacaq. Xüsusilə uzaq məsafələri qət edən avtobuslarda artıq bizim müfəttişlər tərəfindən avtovağzallarda, eyni zamanda avtovağzalın da heyəti tərəfindən tam yoxlanılacaq ki, bileti əldə edən sərnişin həm də tibbi maskası olsun. Yəni avtobusun salonunda tibbi maskalardan ilkin vaxtda biz həmin tibbi maskalarla sərnişinlərin əgər yoxudursa özümüz təmin eləyəcəyik. Yəni avtovağzallarda, avtostansiya ərazilərində əməkdaşlarımız tibbi maskaları olmayan sərnişinlərə təqdim eləyəcəklər. Amma təbii ki, sonradan bu hal qayda halına düşməlidir və hər bir sərnişinin özündə olmalıdır. Nuridə Allahyarova onu da bildirdi ki, qiymət artımının olmamasına da xüsusi nəzarət olunacaq.